Lavrov'un dediği gibi Azerbaycan prezidenti, Rusya prezidentiyle danışıklarda her hansısa bir öhdəsizlik götürsəydi ki, Qarabağın statüsü ilə bağlı danışıqları sonra aparacaq. O zaman heç zaman elə bir kəskin, açıq ifadələrlə bəyanatlar verməzdi. Çünki o zaman statüsün Gorbaçov olduğunu bəyan edən prezident sonradan qayıdıb Qarabağın statüsü ilə bağlı danışıqları aparsaydı, bunu xalqa izah edə bilməzdi. İkinci Qarabağ savaşından sonra düşünürdük ki, Ermənistan məğlub olub və Azərbaycanın şərtlərini qəbul edib. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman politoloq Həqani Cəfərli söyləyib. Fransa prezidenti Qarabağ məsələsində Azərbaycana təzyiq etdiyini bəyan etdi və onun ardınca Rusiya hökuməti bildirdi ki, problem Paşinyanın Qarabağın ərazi bütövlüyünü tanımasındadır. Yəni, o bunu etməsəydi, Rusiya fərqli davrana bilərdi deyə o əlavə edib. Azərbaycanla Ermənistan arasındakı ikinci Qarabağ savaşından sonra belə bir qənaət yaranmışdı ki, Ermənistan məğlub olub, Azərbaycan şərtlərini diktə eləyir və xatırlarsınızsa, Prezident İlham Əliyev bəyan eləmişdi ki, Azərbaycanın irəli sürdüyü 5 baza prinsipini Ermənistan qəbul edib. Hətta bunu belə deyək ki, Vaşinqtonda, Praqada, Brüsseldə də ifadə etmişdilər ki, Ermənistan Azərbaycanın irəli sürdüyü 5 əsas baza prinsipinə razılaşıb və bunun üzərindən sülh müqaviləsini imzalamaqla. Bax, o dövrdən, bu dövrünə baxdığına müqayisə elədikdə, aydın görsənir ki, kəskin bir fərq yaranır. Kəskin fərqin yaranmasını da yenə də siyasi liderlərin açıqlamalarının üzərindən oxumaq daha aydın olar. Bilirsiniz, ilk öncə Fransa prezidenti Emmanuel Macron bəyan elədi ki, biz Qarabağda yaşayan ermənilərin, ondan sonra bütövlükdə Qarabağ məsələsində rəsmi İrəvandan, yəni Paşinyan hökumətindən daha çox təkid göstəririk, Azərbaycana daha çox təzyiq göstəririk. Bunu Macron belə ifadə elədi ki, mən İlham Əliyevə daha çox təzyiq göstərirəm. Bunun ardınca Rusiyada belə fikirlə əsaslandı ki, problemin kökü ondan ibarətdir ki, Ermənistan, daha doğrusu Paşinyan hökuməti Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Yəni, bunun açıqlaması odur ki, əgər Paşinyan hökuməti bunu tanımasaydı, Azərbaycanın ərazi bütövlüyünü şübhə altına alsaydı, o zaman Rusiya fərqli davrana bilərdi. Hətta Lavrovun son açıqlamasında da buna işarə var ki, 9 noyabr bəyanatını imzalanan zaman liderlər, yəni Azərbaycan, Ermənistan və Rusiya liderləri güya ki, statusun müzakirəsini sonraya saxlamağa razılaşıblar və bu məsələni sonra müzakirə edəcəklərinə daha razılığa gəliblər. Yəni, qeyri-rəsmi şifahi şəkildə bir anlaşma olub. Halbuki, xatırlarsınızsa, İkinci Qarabağ müharibəsindən dərhal sonra Prezident İlham Əliyev bütün açıqlamalarında çox aydın şəkildə ifadə edirdi ki, status Gorbaçov oldu. Bunu çox açıq şəkildə ifadə edirdi. Yəni, əgər Lavrovun dediyi kimi Azərbaycan prezidenti, Rusiya prezidenti ilə danışıqlarda hər hansısa bir öhdəsizlik götürsəydi ki, Qarabağın statusu ilə bağlı danışıqları sonra aparacaq. O zaman heç zaman elə bir kəskin, açıq ifadələrlə bəyanatlar verməzdi. Çünki o zaman statusun Gorbaçov olduğunu bəyan edən prezident sonradan qayıdıb Qarabağın statusu ilə bağlı danışıqları aparsaydı, bunu xalqa izah edə bilməzdi.